Hatırlam ki bunu bir defa Allah sana rahmet eylesin demeyin o anneler. Ölmeyin. Eğer halbasa evlerin birinde belki yüzlerle insan kimin çürse Allah rahmet eylesin deyip hatırlıyorsa o insan yaşayamazsın. Bize bu dünyadan aparacağımız tek şey budur. Ona göre de bu dünyada koyup gideceğimiz şeyler için birbirimize pisliği yaramamak, birbirimize zarar vurmak, bunların hiçbirine değmez. İnsan bunu dert ettiği anda özünle mübarize gücünü tapabilir. Ona göre de Allah bu yolculukta en çetin yolculuk insanın özüne yolculuğu hamamıza güç versin. Ben de ölene kadar geldim ki böyle geleceğim. O sonunda bunlar Geylani Hazretlerinin değil. Geylani Hazretleri bir Allah dostudur. Biri gelir ona der ki Geylani Hazretleri senin yerin cennet yoksa cehennem olacak. Yani sen hamı diye ki böyle yanlış adamsan böyle dedi. Senin yerin indiğinde görür cennet olacak cehennem. Bir git sabah gelersin diyecek. Sabah gelende değil ya Geylani Hazretleri dünyasını değişir. Bu diğer ki özellikle bu nece Allah dostudur. Birincisi bana söz verdi, sözünü tutmadan girdi. İki de bu öz ölümünü bilmiyordu ki bana değerli ki sabah gel. Gelir akşam kirli uyuya gelir, gelen hazretlerin üstüne gelir, diyor ki cennet ehliyem. Diyor ki sen niye vermedin? Dün sualıma cevap vermedin, diyor buraya gelene kadar bilmiyordum. Çünkü buraya gelene kadar, yani ölene kadar o nefisle mübarese devam edin. Allah bundan hamamıza yardımcı olsun. Ben de Allah'ın bir yolu gibi çalışıram, özün özünden mübarize yaparım. Herkesle mübarize asandır, benim için. Ama benim için şahsen Gönül Paşa'ya da için en çetin mübarize eder, Gönül Paşa'ya da özün mübarize eder. Ben de siz gözlerinizin arasında halk arasında bacağım. Sizi görmeye çok şadım ve sizi ve her şey şadım. Sizi çok seviyorum. Çünkü siz sadakatli insansınız. Ona göre sizi çok seviyorum. Ve Kadra Hanım'ın sözlerinden Tebriz'den gelen musikimizi koyulmak istedim. Bu yakında koyulmuşum. Beni anlamadı, dinlemedi. Nehmem tek geçtim köksümden bir yara açıda geçtim öz diye onu da bilmedim seni eyleyim unuttum tek seni seçtim eyleyim gözlerim tek seni gördüm eyleyim Thank you.
teşekkür ederim. Çok sağ olun. Genre Hanım'a sual vermeyeceğim. Ben isterim siz bir şiir okuyasınız. Ne oluyor? Bir dostum şiiri. Belki de biraz önceki sohbetin mevzusuna uygun. Ve bu iki şiir okuyalım. Vətəni özümə yar seçdim. Onun üçün məndən keçdim. Kəpəndən özümə don biçdim. Ölsəm ağlama dostum. Yarım sənə əmanət. Qəlbimi yaradana verdim. Məndə daşıyanmadı. Neyləyim? Ömrümü yollara sərdim. Ölsəm ağlama dostum. Sirrim sənə əmanət. Qara sevda yolu seçdim, ona gedən yolu seçdim. Mən Allahın qulu seçdim, ölsən ağlama dostum, yolun sənə əmanət. Qadın olmaq çətin işdi, ağrıdan, əzabdan keçdik. Xandıq, acılarda biçdik, ölsən ağlama dostum, yerim sənə əmanət. Günləri əmanət bildim, ağlayan gözləri sildim, Əzrailə salam verdim, ölsəm ağlama dostum, sevgim sənə əmanət. Cənnət cəhənnəmi gördüm, ömür yıxan qəmi gördüm, insan olmaq zordur gülüm, ölsəm ağlama dostum, görüşəcəyik bir gün. Nigar xanımla biz tez-tez ədəbiyyatdan söhbət edirik. Nigar xanım çox dəyərli şairədir. Və Nigar xanımla yəqin ki, bizi bir şeydə birləşdirir. Məsələn, indi şairlər burada, mən üzr istəyirəm, öz düşüncələrimi söyləyəcəm. Hər halda biz də qərb şeiri fəlsəfəsinə yaxınıq. Qərb şeiri mütləq bir ilahi varlıq, ilahi güc, qaynaq əsasən bundan hesab edirik. Məsələn, Yapon şiirinin fərqlilikləri ondan ibarətdir ki, Yaponlar deyirlər ki, təbiət ilə əslində özü şiirdir. Yəni, əslində təbiət özü bizə hər gün o şiiri deyir. Sadəcə onu oturub yazmaq lazımdır. Və mən bir gün bu şiiri yazdım. Adətən biz insanlardan bir şeylər öyrənirik. İnsanlardan öyrəndiklərimizi yazırıq. Mən isə təbiətdən öyrəndiklərimi də balaca bir şiir kimi yazmışdım. Mən insanlardan deyil, ağaclardan daha çox öyrəndim. Onlar olduğu kimi görünə bilirlər. Ağaclardan köklər üstündə durmağı, ömürdən ayrılan illər kimi qopub düşən hər yarpağı müdrikliklə qarşılamağı öyrəndim. Mən ağaclardan kök üstündə yaşamağı öyrəndim. Çınardan əzəməti, palıddan dözümü, söyüddən kədərli anlarda belə zərif olmağı, bir də qızıl güldən tikanları öyrəndim. Çox sevindim sizin. Bizim nə qədər də gözəl dostlarımız var. Mən indi Lalə xanımı görürəm Məmmədova, bizim əməkdar artistimiz. Və Lalə xanım indi mənə yerindən deyir ki, mən oxuyacağım. Lalə xanım, buyurun. Qonaqlar, bu da maramlı söhbətlər gedir, belə anda danışmaq laf çətinləşir. Mən məsələdə bu günləri görkəmdən də gördünüz kimi, yəni oxumaq bir fikrim yox idi, amma gəldim ki, Qəniyyər xanımın yenə gözəl söhbətlərinə qulaq asın və bugünkü günü hər zaman öz tələbələrimə deyirəm, bir xurcunla gəzir insan həyatı bu. Kimdən nə yaxşı bir şey görürsə, bilmirəm, pisləri götürən var ya yox, amma mən çalışıram, yaxşıları götürüm yığıma xurcunuma. Bugün yenə o xurcunumla gəldim və fikirləşdim ki, burdan gedəndə
Hiç olmasa bir bağlaca dolduracağım Burcu. Hakikaten deli oldum. Aslında bayağı ona öyle böyle demedim. Danışmak çok çetindi. Bakmayarak ki benim hayatım demek olarak öyle çok istesiz danışmaya geçip. Çünkü 15 yıllık pedagoji faaliyetle meşgulam ve talebelerime her zaman çalışıram ki hayatın ayrı değil, görünmeyen taraflarından da bahsedeyim. Kadir Hanım, siz bana yazdığınız onun adı Deli Eşk Mahnısı'ndan bir balaca istirham danışım, diskim hala yol gelir deyorsan. Burada dinle, ben özüm tapacağım. Musikisi Aygün Hanım Səmədzadəndir ve Aygün Hanım'la bilirsiniz ki, bizim yaradıcılık boyu bir balaca ki, fasilə yarandı ve bu fasilə bitenden sonra düşündüm ki, görürsən bu neçə ildən sonra həm benim de hayata bir bakışlarım değişir, Aygün Hanım'ın da. Ben de ki, hayat bizi bir balaca ora bura bilerek çırptı. Ve birden bu mahnını Aygün Hanım benim için ifadeledi. Dedi ki, bax Lale, kulağı has, ben neyse bu mahnında seni görürüm. Aslında sizin haberiniz yok idi, aslında Eyüp Yakubov'u da görürdü. Eyüp da geldi, stüdyoda geçince nereleşti, ses tembrimizi de yani, tonallığı beğenleştirdi. İnanın ki, mahnı yazmaya gelende dedim, ay gül, mənden incime, mən burada ancak özümü görürüm. Neye görürsün, kadın ruhu vardı. Demek ki, kadınların bakışı, kadınların yanaşması, sevgiye sözsüz ki bir başkadır. Erkeklerden farklı olarak. Ve ben bu mahnı təklif eyledim. Bugünkü günə qədər de düşünürüm ki, yaxşı kimi təklif eyledim. Eyyub'u çok istedim bir sənətkar kimi. Yani ki, kismet olsa, başka bir mahnı da biz onunla mütləq duet ortağı olacağız. İndi cazenizle bir cemir. Onun adı Deli Eşk. İsteyirsiniz onu koyana kadar bir eşk şehri okuyayım. Balaca bir şehriydi aslında. Belki bu eşk. Eşk bir müemmadır. Çözebilene eşk olsun. Müqəddəs kitabdır. Yazabilene eşk olsun. Menden keçebilmekti. Keçebilene eşk olsun. O olmaqdır, ola bilənə eşq olsun. Həsrətdir, cəzadır, çəkə bilənə eşq olsun. Ağrıdır, əzabdır, dözə bilənə eşq olsun. Qurmaq bilməyən gözyaşıdır, ağlaya bilənə eşq olsun. Fədakarlıqdır, qurban ola bilənə eşq olsun. Yandırıb yaxan atəşdir, yana bilənə eşq olsun. Bitmək bilməyən savaşdır, savaşa bilənə eşq olsun. Cavabsız sevə bilməkdir, sevə bilənə eşq olsun. Ölümə gedən yoldur, bu yola başını qoyana eşq olsun. Biz buna niyə yazmışdım? Bilirsiniz, bizdə gənclər arasında Nigar xanım, eşq sözünün dəyəri də biraz azaldı. Əslində, məsələn, eşq, sevgi, ilgi, hamısı qarışıb bir-birinə. Hər zaman mən deyirəm, uşaqlar, sevgi eşq deyil. Bunlar fərqli-fərqli anlayışlardır. Bunlar bir mərhələdir. İlgidən sevgiyə, sevgidən eşqə, eşqdən vəcdə yoldur. Hamısını qarışdırmaq lazım deyil. İlgi belə bir şeydir. Bugünləri biz söhbət etdik, bir-birimizə bir ilgi duyduq. Gedir yerimizə 3-4 saat sonra unuturuq. Bunun adı ilgidir. Unutmuruq. O insana qəlbimizdə o duyğular davam edir. Bunun adı sevgidir. Amma sevgi elə bir duyğudur ki, o cavab istəyir. Qarşılıqlı istəyən bir duyğudur. İstəyir cavabı olsun, qarşılığı olsun. Yəni təmənnalı bir duyğudur sevgi. Əgər onun qarşılığını görmürsə, o təmənna yerinə yetmirsə, başlayır azalmağa. Eşq o zaman ki, qarşındakinin səni sevib sevməməsi önəmli deyil. Yaxşılıq pisliyi eləməsi önəmli deyil. Sənin içərində o duyğular davam edir. Bunun adı eşqdir. Həzrət-i Mevlana'nın gözəl sözü var. Səni özəl qıldığın sevdiyin deyildir, sevgindir. Dördüncü qat vəcdir. Vəcdə isə obyekt itir. O Yunus'un sözü var. Biz yaradılanı yaradandan ötürü sevdik. O elə bir qatdır ki, vəcd qatına çox az adamlar qalxa bilir. Yunuslar qalxa bilib ki, yaradılanı yaradandan ötürü deyə bilib. Bu sözü deyə biliblər. Amma ən azı eşq sözünü çox ucuzlaşdırmaq lazım deyil. Çünki eşq təmənnasız duyğudur. Təmənnasız ən ülvi duyğudur. Və eşq həyatda bizi dəyişə bilən tək gücdür.
tək duyğudur. Eşqdən başqa insanı dəyişən heç nə yoxdur. Hamınız bir dəqiqə xatırlayın. İlk illərdən bu günə qədər ilk öncə kimin üçün dəyişməyə çalışdınız? Atanız, ananız üçün, sevdiyiniz müəllimləriniz üçün. Sonra birinə aşıq oldunuz, sevdiyiniz adam üçün. Hamı dəyişməyə çalışır, sevdiyi adam üçün. Evlatlarımız doğulur, başqa bir. Hər zaman sizi dəyişən, dəyişikliyə götürən güc, bu da əslində eşq ki, orada təmənnasızlıq var. Çünki atanı, anaya sevgidə təmənna yoxdur. Aşıq, həqiqi aşıq olan insanlarda təmənna olmur. Evlada sevgidə təmənna yoxdur. Təmənnasızlıq duyğusudur eşq. Əgər içində təmənna varsa, onun adına eşq deyib, eşqi də belə yıpratmamaq lazımdır bu ifadənin özünü. Ona görə, Lalə xanım sağ olsun, bunun adı dəli eşq deyə o duyğuları, o ifadələri də bu mənada verib. Çox təşəkkür edirəm. Gəldiniz. Çox sağ olun, mən təşəkkür edirəm. Yağmura çevrilib gözünü oxşama, bir səhər mehi tək telini qoxlama, ən həsin mahnı tək ruhu oxuma, bunun adı dəli eşq bilirəm. Bir gülə çevrilib əlindən açma, bir quşa çevrilib içimdən uçma, səninlə sonsuza, sonsuza kaçma, bunun adı dəli eşq bilirəm. Thank you.
Teşekkürler, çok sağ olun. Kenar Hanım, bir şey. O zaman romanına, ruhuna uygun şeyi okuyalım. Bir öğrendim, bir de sen misin? Bu öğrendiğim şiiri yakin ki bu hamımızın hayatımızda öğrendiğimiz bir şeyleri ifade etmekten kaynaklanan bir şiirdi. Bir kulunun gözlerinde eridim. Bir bakışın ateşinde yandım ben. Bir kulunun hesretinde kovrulup Rabbim veren bir ateşti sandım ben. Bir kulunun sözlerinden alışıp zerre zerre parça parça yandım ben. Nefesinden hayat buldum, can buldum, eşk adında müammanı çözdüm ben. Bir kulumun hesretini dadanda güçsüzlüğü hiç olmağı öğrendim. Bir cevapsız eşk olunda yananda bir tek senden güç almağı öğrendim. Göz yaşına dost olubdu gözlerim, ağlayarak durulmağı öğrendim. Gece gündüz nale çeken könüllə mən bir gerçek kul olmağı öğrendim. Yalan olur eşk acısı ateşi, aşık olan divanedir öğrendim. Yaman olur hiç bitmeyen hasreti, ben onunla çilelendi öğrendim. Canım kurban söylediğim yarından tövbeleri, hataları öğrendim. Bitti deyip üz çevirip gedende tanrı veren butaları öğrendim. Hataları, günahları, tövbeni, vefasızı üz çevirip gedeni, insan fani, eşkin ise ebedi olduğunu, olduğunu öğrendim. İkinci sen misin? Bu şiiri en yaxşı Serdar Tuncer Türkiye Türkçesini okuyup, açıkçası Serdar Tuncer bunu kadar güzel okumuştu ki ondan sonra hiç bu şiiri okumak istemirdim. O bir gün Bəxtiyar Vahabzadə rəhməti yatıma deyirdi ki, atam çok güzel şiir söylüyordu. Bəxtiyar Vahabzadənin şiirlerini de çok güzel söylüyordu. Atama bir gün dedi ki, Əlisgər, sen şiirlerimi söyləyəndə arada düşünürəm ki, bunları mən mi yazmışam deyə. O kadar güzel bunları ifade edirsən. İndi Serdar Tuncer bunu ifade edəndə bunu mən mi yazmışdım deyə düşünürdüm. Mən yaxşı şiir oxuya bilmirəm. Burada dəyərli bizim ustadlar var. Ama gücümün çatdığı kadar bir şeyler okumağa çalışacağım. Sen misin her gece yuxuma gelip, səhər hayalımdan oyanıp giden? Sen misin her gece pəncərələrdən kölge tek üzümə boylanıp giden? Her səhər güneşin şəfəkləriyle yuxudan oyadan söylə, sen misin her akşam göylərdən mənlə danışan? Ay adam, ay adam, söylə sen misin? Mənə ilham verən, mənə can verən, söylə içimdeki nəfəs sən misən? Ən büyük sevgidir dünyada deyən, ruhumu dolaşan o səs sən misən? Dəli bir həsrətlə darıxdığımda mənim üçün üzülən söylə sən misən? Hıçqıra hıçqıra ağladığımda gözümdən süzülən söylə sən misən? Mənim eşq ulduzum, yanar taleyim, mənim tanrı payım yoxsa sən misən? Bir cüt, bir cüt göz illərlə axtarsa mənə, arxamca boylanıb baxsa, sən misən? İllərlə arayıb, həsrət çəkdiyim, yolun gözlədiyim, söylə sən misən? Səninlə ölüm də gözəl dediyim, mənim qara sevdam, söylə sən misən? Ruhuma yayılan sevda havası, gözümə görünən ışıq, sən misən? Yolunda başımı qurban dediyim, o Yusuf simalı aşiq, sən misən? Gəlirəm, mən bir şey deyim. Burada bizim Qazaxıstandan qonağımız var. Uluqbek Yesdövlətov, Qazaxıstan Dövlət Mükafatı Laureatı, Ulduz Jurnalının baş redaktoru mənə verdilər. Çox təşəkkür edirəm. Və bu çiçəklər üçün bunu Nigar İsfəndiyar gətirib, Şəmkirdən onun gözəl anası, şəhid anamız göndərib, ona da çox təşəkkür edirəm. Əllərindən öpürük bütün şəhid analarınızı. Mən burada bizim ürəyimizi, fərqimizi, xalq artistimizi, Flora xanım. Flora xanım, buyurun.
Sokağa dönüşü günü. Vallahi indiye kadar ben hele bilirdim ki benim eğilmez sütunum var. Ancak burada doğrudan da bu hislere, bu sözlere, burada pervaz eden uzalda medeniyet ünsiyetine heyran kaldım. Sizin ananız yakınlaştı bana. Kucakladı beni. Ben bunu eləməliydim, Qədirə xanım. Ben təbiyyətə çok sağ ol deməliydim. Ben ananıza çok sağ ol deməliydim. Ve yakınlaşanda, kurban oldurmuyor, yakınlaşanda, biz kucaklaşanda anasızlık beni üşüttü, başım yücəlləndi. Siz xoşbəxt anasız. Ne vaxtsa benim anam benimle hele öyülürdü. Bir defa hayatta geldim, anamı çağırdım. Mama, mama, biz çok hündür mertebede, 5. mertebede yaşıyorduk. Anam çıktı ki, hacan. Sonra bana dedi ki, ben gurur duyuram ki, ben senin ananım. Ancak halbuki biz gurur duymalıyız ki, bizi belə yaradan və bizi qoruyan analarımız var. Sevgirəm bu sözü başa yaradan. Bilirsiniz, mən sizə yox. Mən sizin Allahınıza başa yaradan. Siz belə-belə ünvan bizə, evlat bizə yedirdiniz. Qəmirə xanım, qurban olam, siz barışa çağırırsınız. Sizin şiirinizi okudum. Sevecik'e güzel bir mahnılar yazıp inşallah okuyacağım ve ananız, hanım ananızın çok sevdiği ve bu yakınlarda yazdığı ben bile dünyanın neyinisiyim? Ben bile dünyanın neyinisiyim? Ben düşünürdüm ki bu dünya sevilen dünyadır ve her sözünüzde sizin üsyan var. Barışığa çağırırsınız. Ancak o kadar itirazlı itiraz var bu hayata. O kadar içinizde haykırtı var. Siz ne kadar yaşamışsınız. Ne kadar acılar görmüşsünüz. Ben bunu Rus'ta kak ve vıcım. Bu сөзü bana çokları deyir, как вы выжили? Я вас спрашиваю, доченька, как вы выжили? Ancak öz dərdini yok, özgə dərdini çekmek. Ve özgə dərdinin karşısında sürünmek bir insan gibi. Ona büyük yürek lazımdır. Siz deyirsiniz ki, ya göründüğün kimi ol, ya olduğun kimi görün. Çok çetindir. Çünkü her adam göründüğü kimi öz hesedinden öğüne bilmir. Herden Rusya'da diyeceğim, только избранные люди могут искрить себя, свое нутро. Только избранные люди могут не бояться своего слова и своей гордости. Сиз бусус, Ленрах. Alkış üsyanınıza, alkış barışıq bilmeyen həsiyyətinize, alkış hayatınıza ve ana, ben sizin ananızın yaşındayım. Ben size ana deyirəm, ona yok ki, deyirəm çünkü siz büyük bir insanın büyük anasısınız. Öpürüm sizi. Çok sağ olun. Ben Sevecik'e çok sağ ol derim. Güzel musikler yaradır. Benim sesime yaradır. Burada vakal, güzel vakallar seslendi. Ve
Səhərdən sevim. Həm musiqiyə qulaq asılağlayır, həm sözlərə qulaq asılağlayır. Mən bir az bilirsiniz, kişiliyimə saldım. Neçə dəfə hıçqırıq gəlirdi bura. Bilirsiniz, uşaqlıqda mənim xətrəmə dəyəndə qırır var idi də. Bax, buradan göz yaşı, bəlkə çoxunuz bunu yaşamışsınız. Ağrıda, ağrıda, göynədə, göynədə gəlirdi bura. Ancaq gözlərimə qopmağa qoymurdum o həsrəti, o ağrını. Təzədən udurdum o ağrını, təzədən ağrıda, ağrıda düşürdü aşağı. Və düşəndə aşağı ürəyimi yandırırdı. Bugün mən o halı yaşadım və o hala görə çox sağ olun. Öpürəm sizi. Sevəcəyim, sizə çox sağ olun. Mən bir şey deyirəm ki, adətən bəstəkər musiqi yaradanda sözlərə artıq ölgəşir. Artıq musiqi düşünür. Seva sizin sözlərinizi yazanda, musiqi yazanda hər dəfə ağlayır, hər dəfə kövrəlir. Nə, qadınlar, qurban olun sizə. Я вам желаю безоблачной жизни. Это невозможно, я понимаю. Я хочу, чтобы каждый из нас был счастлив, была счастлива в том понятии, как он нас устраивает, нас успокаивает, нас делает счастливыми. Я хочу, чтобы вы не прожили ту боль, от которой страдаем мы все. К сожалению, некуда деваться. Doğrudan da qadın olmaq çox çətindir. Bu sözlər, hardan tapırsınız bu sözləri, qurban olun? Вы посмотрите, какая она красивая. Вы знаете, olar mən rus dilində deyim, qurban olun. Вы простите, mən söz axtara-axtara dururam. İnanırsınız ki, rus dilində üsyan Azərbaycan dilində üsyan deyəndə ki, o söz yadımdan çıxmasın. Çünki həmişə sözümü deyirəm, sonra rus dilində o sözü deyirəm, sonra görürüm, qaq adına naşım yazıqı. General xanım, когда кто-то говорят, общество думает, зачем ты врёшь? Ну зачем ты подхалимничаешь? Ну куда ты лезешь? Перед кем ты хочешь выслужить? Вы одна из немногих личностей, которую, зная, кто, не стыдно сказать, а которые не боязно сказать. Вы одна из немногих личностей, когда не стесняешься своих мыслей и думаешь, а ведь я это сказала, а все так думают, и все мне верят, потому что вы личность. Здравствуйте. Valla, hərdən özümə yazığım gəlir. Allah'a hamd içirəm. Qədər əlxanım, əyləşin, deyin sizə niyə? O qədər yanglı-yanglı yazır ki, hər sətrində, hər hərfində öz taliyimi görürüm. Ancaq bir söz var da, deyir ki, gedirəm dərdimi danışmaya görürüm, məndən qabaq dərd oturub yuxarı başda. O dərd yuxarı başda oturan, deyirsən ki, şükür mənim dərdimə. Çox sağ olun ki, buradasınız. Mən yenə də deyirəm, bu zalda mədəniyyət hökmədir. Həmi ünsiyyət mədəniyyəti, həmi vakal mədəniyyəti, həmi böyük bir dərsdir. Lana çox xoşo qazalı, xurcunumla gəlmiş. Nə ilə gəlmişdiniz, qızım?